Salam əziz balalar, hər birinizi xoş gördük. Deməli, məndən istəmişdiniz ki, mənə 4-cü sinif summativ qiymətləndirmə sadəcə suallarını göstərməyinizi istəyirik. Mən sualları göstərəm, izahlarını vermişəm Azərbaycan dili riyaziyyat həyat bilgisini. Siz sadəcə videonu dayandıraraq həmin sualları işləyə bilərsiniz. Videonu dayandırıb sualları işləyə bilərsiniz. Burada cavabları yoxdur üzərində. Bir də digər fənləri istəmişdi, sadəcə və sadəcə müəllimə görmək istəyirik, deməli, musiqidir, texnologiyadır, informatikadır. Mən ingilisini də izləmişəm, 4 fən izləmişəm, inşallah vaxt olunca həftə ərzində çalışacağım, yəni həmin sualların da izahını verim. Sadəcə ola bilsin ki, kimsən bu həftə ərzində imtihanı ola bilər, qabaqsan hazırlıq getmək istəyirsə həmin uşaqlar. Bu sualları buradan baxa bilərsiniz. Mən onun linkini, deməli, ictimai bölməyə atmışam uşaqlar. İctimai bölmədə linkə girib, bir saytda orada bütün kesiqələr, yuxarı, ikinci sinifdən yuxarı sinifləri qədər hamısı, yəni bütün kesiqələr var, bütün fənlərin kesiqələri, besiqələri, yarım illik qiymətləndirmələr. Amma ilk öhnədir, suallar da nəzərinizə çatdırım, asan suallardır. Ola bilsin ki, bu əvvəlki illərin sualları olduğu üçün asandırlar və sizin müəlliməniz nisbətən çətin sala bilər. Bilmirik indi, bəlkə müəlliməniz sizin müəlliməniz daha asan saldı. Bu, yəni, hər kəsin müəllimi summativi fərqli-fərqli salır. Ona görə bu da, indi bu gördüyün sual hazır informatika fənnidir. Ona görə mən deyə bilmərəm ki, mənim saldığım, mənim özümün hazırladığı suallar deyil, ilk öncə onu qeyd edim. Mənim hazırladığım sual olduğu zaman bunu mütləq vurguluyuram. Amma hal-hazırda bu sualları mən hazırlamamışam, yəni vaxt olmadığı üçün. Mən də öz sinifimə sual hazırlayacağım, fərqli. İnşallah onu hazırladıqdan sonra, uşaqları summativ elədikdən sonra onların da izahlarını paylaşacağım sizinlə. Bu da texnologiya fənninə aiddir. Videonu dayandırıb suallara baxa bilərsiniz. Özünüz asan suallarda düşünürəm, çətinlə bir şey yoxdur. Burada da musiqidir. Məsələn, xalq mahnılarını kim yaradır? El musiqiçiləri, profesional bəstəkarlar, bütün bəstəkarlar. Çox sadə suallardır. Videonu dayandırıb baxa bilərsiniz. Artıq incisini başa salmışım. Deməli, 4 fəni başa salmışam. Yerdə qalıb texnologiya, təsvirin sənət, informatika, musiqi. İnşallah vaxt eləcə bunları da izah edəcəm.